Sen hayatın sevgi feslisin. Her seher alnından öpür meleğler. Dişsinir içindeki hatireler. Dudağında bir öpüş, gözlerinde unutulmak korkusu üşüyor. Kar altında gülümseyen benövşe kimisen biraz. Ətrinə, məsumluğuna can atar ruhunda seni gezdirenler. Ve seni fəth etmək istəyənlər. Bir ömür canında balıq kimi çırpınar fəth olunmaq arzusu. Utanarsın. Utanarsan işğal olunmuş arzularda. Sənin adına hopub tanrı qoxusu. Sən bütün duyğuların ant yeri sən qadın. Sən bütün duyğuların ant yeri sən qadın. Baxma ayrılıqlara. Baxma ayrılıqlara. Vüsal sənin özünsən. Qoy fələk səni qoxlamasın. Özündən özünə sarı yeri sən qadın. Qadın çiçəkləyən yerdə Tanrı gülümseyir hər gün qadın. Sən də gülümsə. Sən də gülümsə, bəxti açılsın tənhalığın. Yüzü gülsün daraqsız saçların, duvaqsız acıların. Gülümsə qadın. Gülümsə qadın. Tanrı üşüyür. Gülümsə qadın.